gündəmdə olan əsas məsələ legioner limiti ilə bağlı idi. Bəzi klubların mən belə başa düşürəm ki, təklifi legioner limitinin 8+3 formatında olması ilə bağlı olub. Yəni 8 əcnəbi start heyətində, 3 yerli futbolçu, amma deyəsən bu fikir birmənalı qarşılanmayıb və klub nümayəndələrinin fikirləri bu məsələdə hərcalanıb və belə qərara gəliblər ki, növbəti toplantıya qədər bu məsələni bir daha öz klub və ya idarəçilər arasında müzakirə edib yekun rəy bildirsinlər və ümumi rəyə əsasən artıq müvafiq organa müraciət eləsin klublar komitəsi. Bu məsələyə təbii ki, bizim də öz baxışımız var. Məsələn mən bizim mütahəssislərin birinin dilindən eşitdim ki, 800% istəkəl, 3 Azərbaycan futbolunun inkişaf etməsi deməkdir. Amma mən məsəli ümumiyyətlə belə yanaşmanı doğru saymıram. Bu gün Azərbaycan futbolunu əgər biz inkişaf elətdirmək istəyirsə, bə hamılıqla deyir uşaq futbola. Mən isə deyirəm ki, uşaq futbolundan daha vacib bir məsələ var. İnfrastruktur. Əgər kifayət qədər meydançalarımız olmasa, əgər kifayət qədər maddi-texniki baza olmasa, burada heç uşaq yetişdirmək də mümkün olmayacaq. Amma bu da deyil ki, o maddi-texniki baza, o infrastruktur qurulmayana qədər uşaq futbolunu görməzdən gəlməli. Və o deməy də ki, məsələn, uşaq futboluna əgər başlamamışsa, premyer liqədə heç bir şey görməli deyil. O deməy də ki, premyer liqit dəyişmibsə, hakimliyi boş verməli. Bu elə deyil, bu zəncirvari bir prosesdir. Hardan başlaya bilirsənsə başlamaлsa, hansı işi görə bilirsənsə görməlisən. Yəni biri özüsinə məna olmalı deyil, amma bir-birini tamamlamalıdır. O fikrinə razıyam. O ki, qaldı legioner limitdə, mən düşünürəm ki, dəyişməli. Bütün dünyada tendensiya legionerlərin çox olmağı ilə bağlıdır. Biz də zamanla ayaqlaşmalıyıq. Bütün əksər deyə də, bütün deməsə də, əksər aparıcı çempionatlarda əksər olub 2-ci, 3-cü dərəcəli liqalara baxın. Orda əcnəbilər çoxluq təşkil edir və futbola gözəllik verən o əcnəbilərdir. Bilmirəm elə bir Baxımlı çempionat varmı ki, orada legionerlər olmasın. Bir çox baxımlı liqaların, çempionatların elə e, belə deyək, baxımlılığını yaradan adamlar legionerlərdir. Mən elə deyək ki, biz də zamanla ayaqlaşmağız. Başqa məsələ deyir ki, yerlilər oynamaz. Biz bunu niyə eləyirik ki? Milli naminə eləyiriksə, uzun illərdir legionerlərə limit tətbiq olunub və nə milli komandamızın normal nəticəsi olub, nə uyğun bir yığılması normal nəticə ortaya qoyub. Yəni millini unudun. Belə görünür ki, o liqenerlər tətbiq olunan limitin milli ilə heç bir əlaqəsi yoxdur, heç bir xeyri yoxdur. Bu bir, ikincisi bu gün heç biz demirik ki, ümumiyyətlə limit aradan götürülsün. Yəni 8 üstə 3-ün tərəfdarıyam. Bu mərhəlli şəkildə olmalıdır. Məsələn, bu gün 7 üstə 4-dür. Deyək ki, gələn mövsüm 8 üstə 3-dür. O iki mövsüm elə davam eləyə bilər. Sonradan asta-asta bu limit aradan qalxmalıdır ki, futbolçular arasında süni yox, təbii mübarizə olsun. Və kim bacarır oynasın, kim bacarmır keçsin aşağı liqalara. Və bir məsələ var. Əvvəllər bizdə aşağı liqalar yox idi. Problem bundaydı. Bu gün 1-ci liqa var, bu gün 2-ci liqa var. Geri gəlmişkən 2-ci liqada hətta klub nümayəndələri var. Mənə deyirlər ki, biz əlimizdə kifayət qədər pul oyunçu tapa bilmirik. Yəni qiymətlər də qalxıb və premyer liqada belə deyək, leyer limiti dəyişəndə bu odur ki, 1-ci liqaya bəzi uşaqlar gedib oynaya biləcəklər normal deyək ki, maaş qarşılığında və bunu nəzərə almaq lazımdır. Yəni hər hansı məsələə yanaşanda problemimiz legioner limiti deyil. Vəsair tipli yox. Ümummən biz yanaşmalıyıq ki, bu varmı Avropa futbolunda? Zamanın tələbi budurmu? Bizdə məsələn ötən il aşağı liqalar yox idi. Bu il varmı? Ora oyunçu tapa bilərikmi? Ümidlə legioner limit artırm. Mən ümid tərəfdarıyam ki, məsələn, 1-ci liqada əgər səfələnsə legioner limiti 3^2-dir. Mən təklif edirəm ki, çox altmayaq, amma sərbəst 5 eləyək. Ya 7 diviziyonda, niyə 1-ci liqada legioner ehtiyatda qalsın? 5-əlinin orada da rəqabət olsun. Orada da oynayın, inşallah düşsün 2-ci liqada oynasın. Futbol belə inkişaf edir. Rəqabət olmayan yerdə inkişaf olmayacaq.